işin çözülməsinin 1 milyon dollara başa gələcəyini, məbləğin 500 min manatının qabaqcadan verilməli olduğunu deyən Rasim öz rolunu o qədər inandırıcı oynayıb ki, Ramil Kərimovu toruna sala bilib. Detallar haqqında daha ətraflı bilgimiz olsa da, işin bu tərəfini rəsmi qurumların öhdəsinə buraxırıq. Bircə onu deyə bilərik ki, həmin ərəfədə Rasim və arvadı bir neçə dəfə İrana gedib. Məmmədov yaxınlarına deyib ki, arvadını plastik əməliyyatı aparır. Ancaq necə olubsa, bu plastik əməliyyat onun arvadının cismində deyil, cibində, həyat tərzində, eyni zamanda maşınında dəyişikliklərə səbəb olub. Ramil Kərimov aldadıldığını və işin uzandığını görüb, pulu geri tələb eləyəndə Rasim onu şantaj etməyə başlayıb. Beləliklə, daha bir cinayət havadan asılı qalıb. Bu, mikrobun beynəlxalq məkana sızmaq üzrə ilk təcrübəsi deyil. Diqqətli seyircilər, Rasim Məmmədovun 2014-cü ildə Moskvada Kürt separatçısı kimi pasport alması, Azərbaycanın müstəqilliyinin əleyhinə çıxış etməsi, Sovetlər Birliyinin bərpasına çağırması və bizim bu məsələni o zamanki Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovla məktubla bildirməyimiz haqqında verilişimizi xatırlayar. Baxmaq istəyənlər üçün linki şərh bölümündə yerləşdirəcəyik. 44 günlük savaş boyu millət olaraq böyük birlik göstərsək də, aramızda əsgər üçün ayrılan paya gözükən, orduya göndərilən yardıma tamah salan şərəfsizlər, nakəslər də oldu. Bunlardan biri də haqqında danışdığımız mikrob Rasimdə. Pula hərisliyi onu bunun üçün beynəlxalq səviyyəli fırıldaq qurmağa, Azərbaycanın maraqlarına ziyan vuracaq hərəkətlərə sövq edib. Erməni əsilli usta fırıldaqçı Fətullah Gülənin qurduğu çetenin uzun illər Türkiyə hakimiyyətinə sızdığı, dövlətin təməllərini necə sarsıtdığı heç kimə sir deyil. O da sir deyil ki, Türkiyədə cinayət təqibi ilə üzləşən cəmaatın Azərbaycan uzantılarının əl ayağının buradan da kəsilməsi üçün xeyli iş görüldü. Özünü ictimai nəzarətçi kimi millətə sırayan birisi sözsüz ki, bunlardan xəbərdar olmalı idi. Dövlət başçıları Heydər Əliyev və İlham Əliyevin daha böyük portretləri arxasında gizlənib, dövlətçilik nağılları danışan Rasim Məmmədov isə başqa yol seçdi. Azərbaycan dövlətini zəiflətmək, Türkiyə-Azərbaycan qardaşlığına xələl gətirmək istəyənlərə nökərçilik etməyə. 2019-cu ildə Rasim Məmmədov İsveçrədəki Nurçu cəmiyyəti ilə əlaqə yaratmağa başlayıb. Azərbaycanın dadı damaqlarında qalan Nurçular özünü prezidentin səlahiyyətli nümayəndəsi, ictimai nəzarəti həyata keçən qurumun rəhbəri kimi təqdim edən Rasimə dərhal maraq göstəriblər. Sürixdə görüşən yeni ortaqlar Azərbaycanla bağlı planlar qurmağa başlayıblar. Nurçulara gembol vədlər verən Rasim Məmmədov Hakan Sarını qeydiyyatı olmayan qurumun İsveçrə bölməsinin rəhbəri təyin edib. Hakan Sarının İsveçrədə Gülənin əsas adam olmasını bu ölkədə yaşayan türklər də, azərbaycanlılar da çox yaxşı bilir. Görünür Rasim, Nurçulara verdiyi vədlərin bir hissəsini Azərbaycanda yerinə yetirib ki, Sarı ilə işbirliyi bir qədər sonra üst səviyyəyə qalxıb. Növbəti görüşdə o qurumun bütün Avropa üzrə təmsilçisi elan olunub. Onların iş adamlarından Azərbaycandakı ictimai işlərə yardım adı ilə pul toplaması həm türk, həm azərbaycanlı iş adamlarının diqqətini çəkib və bununla bağlı Azərbaycanın İsveçrə Böyükelçiliyinə müraciət olunub. Ancaq Böyükelçilik bu məsələyə heç bir reaksiya verməyib. Selamun aleyküm sevgili dostlarım. Çox önəmli bir konuyu sizlərlə paylaşmaq zorundayım. Hepinizin de malumu olduğu gibi 10 günü aşkın bir zamandır Azerbaycan'da Ermenistan'ın istila ettiği 30 senedir Karabağ topraklarını geriye almak için Azerbaycan askerleri dövüşmektedir, savaşmaktadır. İnşallah çok yakın zamanda bu toprakları yeniden Azerbaycan toprağı yapacağız. Allah'ın izniyle. Yalnız özellikle sizleri uyarmak istiyorum çok önemli bir konuda. Bu durumu fırsat bilen birkaç tane üçkağıtçı, kendini bilmez, şarlatan, iğrenç insanlar Azerbaycan'a, Azerbaycan askerine yardım adı altında insanlarımızı gezmeye başlamış, yardım toplamaya başlamışlar. Buradan üstüne basa basa söylüyorum. Kesinlikle şu anda böyle bir yardıma ihtiyaç yoktur. Azerbaycan güçlü bir ülkedir. Azerbaycan ordusu güçlü bir ordudur. Türkiye Cumhuriyeti ihtiyaç olduğu zaman sürekli Azerbaycan'ın ve Azerbaycanlı kardeşlerimizin yanındadır. Kesinlikle para toplamak için gelenlere para vermeyin ve bunları derhal polise ihbar edin. Size təqdim etdiyimiz bu video görüntüde Hakan Sarı Azerbaycan Prezidenti tarafından görevlendirildiğini, yakınlarda ona diplomatik pasport veriləcəyini deyir.
Sayın İsviçre rehberimiz, başkanımız Hakan Sarı görüşlerini bizimle paylaşacak. Hakan Bey buyurun. Değerli prezidentimiz Sayın İlham Aliyev tarafından şahsıma tehdit edilen İsviçre'deki Azerbaycan Koordinasyon Birliği Başkanlığı'nı temsil noktasında bugün sizlerle duygu ve düşüncelerimi paylaşmak istedim. Azerbaycan ordusu Dağlık Karabağ'da 27 Eylül'de başladı operasyonda 3 kent merkezi, 2 kasaba ve 113 köy ile bazı stratejik yükseklere... Aydındır ki bu yalan vəqləri ona Rasim Məmmədov verib. Bu adam həddini o qədər aşıb ki, qanunları o qədər heçə sayır ki, ölkədən kənarda prezidentin adından vədlər verir, diplomatik pasport boyun olur. Özü də kimə? Fətullah Gülənin İsveçrədəki sağ əlinə. Diplomatik pasport məsələsinə gəlincə Rasim Məmmədov Laf TV-nin efirində bildirib ki, o 2 dəfə diplomatik pasport alıb. Maraqlıdır, 5 dəfə həbs olunan məhkəmə qərarı ilə residivist, odlu silahla şəxsə ağır bədən xəsarəti yetirən quldur olduğu təsdiq olunan Rasim Məmmədov hansı xidmətinə, vəzifəsinə görə xidməti pasportla mükafatlandırılıb. Hakan Sarıya gəlincə Azərbaycandan belə bir pasport almaq onun işinə çox yarayır. Həm Pensilvaniyadakı şefinin gözünə girmək, həm Azərbaycandakı uzantılarını ürəkləndirmək üçün bu çox əla gediş ola bilərdi. Türkiyə ilə iç-içə olan Azərbaycana ayaq açması onun rəqiblərinə gözdağı ola bilərdi. Bu səbəbdən Hakan Sarı da təkcə İsveçrədə deyil, İsveçdə, Almanyada, Fransada, Belçikada FETÖ uzantılarına çıxıb. Azərbaycandakı təşkilatlara dəstək adı ilə ciddi para toplayıb, bir neçə ay Rasim Məmmədova göndərib. Sarı mikrob Rasimə savaş dönəmində Bakıdakı mövqeyini gücləndirmək, təşkilatını popülyarlaşdırmaq üçün Azərbaycan ordusuna dəstək aksiyası da keçirib. Xeyli iş adamından, sadə vətəndaşlardan pul toplayıb Bakıya göndərib. Rasim Məmmədovun şəhid qazi ailələrinə ziyarətinin maliyyəsi də həmin puldandır. Ancaq burada da böyük yeyintilər olub. Təşkilatda çalışanların bir neçəsi baş verənlərə etiraz olaraq istifa veriblər. Prime TV ilə əlaqə yaradan bir neçə şəxs deyib ki, bardağı daşıran məqam Məmmədovun həmin puldan arvadına Maybach markalı maşın alması, gündə keyif, eyş işlət məclisləri təşkil eləməsi, hətta şəhidlər xiyabanına sərxoş vəziyyətdə getməsi olub. Xiyabanda Rasimin şəhidlərə xitabən siz olmasaydınız mən bu qədər pulu necə qazanardım deməsi oradakıların nəzərindən qaçmayıb. Sarı Məmmədov işbirliyinin diqqət çəkən və istintaq araşdırmasına predmet olacaq məqamlarından biri də Hakan Sarının noyabrda savaş başa çatmamış Azərbaycana gəlməsidir. Hava nəqliyyatının və sərhədlərin çox məhdud çalışdığı günlərdə Hakan Sarının Bakıya hansı yolla gəlməsi çox ciddi suallar doğurur.